Ekskluziv olaraq Es Orxanın təqdimatında. Məcburam ki, pulu qazanım, evə aparım 5-10 manat dedim, işləyib verərəm, maşın götürdüm bu rəqat, səhərə qədər gözləyirəm, bir nəfər də yoxdur bura, tək ki, belə işini eləyirəm, nə gələn var, nə də ki, gedən, tək sabahdır eləyirəm, nə gələn var, nə də ki, gedən, səhərə qədər gözləyirəm, nə gələn var, nə də ki, gedən, tək sabahdır eləyirəm, nə gələn var, nə də ki, gedən, səhərə qədər gözləyirəm, nə gələn rahat yata bilmirəm hamı kimi mən uzanıb qorxa-qorxa sürürəm ki itim dalanda qaydı yanıb bir-iki nəfər kiləyə düşüb olanda biraz bulanıb onu da ki benzinə verirəm nə gələn var nə də ki gedən tək sabahdır eləyirəm nə gələn var nə də ki gedən səhərə qədər gözləyirəm nə gələn var nə də ki gedən tək sabahdır eləyirəm nə gələn var nə də ki gedən səhərə qədər gözləyirəm nə gələn Es Orxan Production təqdim edir. Londondan gəlib çıxıb yeni-yeni taksilər üzə başa düşən də yoxdur bizi şərik çıxar dərdimizə İti durdu bir yana vergi qanı durur bizə Allah haqqı görürəm nə gələn var nə də ki gedən Tak sabahdır eləyirəm nə gələn var nə də ki gedən Səhərə qədər gözləyirəm Nə gələn var, nə də ki gedən Tək sabahdır eləyirəm Nə gələn var, nə də ki gedən Səhərə qədər gözləyirəm Nə gələn var, nə də ki gedən Səhərə qədər gözləyirəm, nə gələn var, nə də ki gedən Tək sabahdır eləyirəm, nə gələn var, nə də ki gedən Səhərə qədər gözləyirəm, nə gələn var, nə də ki gedən Es Orxan Production təqdim edir.